İyulun 22-si saat 13 radələrində Sabirabad rayon sakini 1967-ci il təvəllüdlü Mübarək Ağayevanın yaşadığı və gözətçi işlədiyi 6 saylı körpələr evində üzərində xəsarət izləri olan meyitinin aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Baş verən qətillə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupu məlumat yayıb. Məlumatda deyilir, İyulun 22-sində Sabirabad rayonu ərazisində Ulacalı kənd sakini Mübarək Ağayevanın meyitinin tapılması ilə əlaqədar keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri ilə onun münaqişə zəminində tanışı Daxili İşlər Nazirliyinin Sabirabad Regional Mühafizə Şöbəsinin polis nəfəri, polis serjantı Əlağə Soltanov tərəfindən xidmətdən kənar vaxt kəsici-deşici alətlə qətlə yetirilməsi müəyyən olunub. Əlağə Soltanov şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Sabirabad rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayet işi başlanılıb.